Türkiye lideri Recep Tayyip Erdoğan'ın 31 Mart'ta keçiriləcək belediye seçkilərini özünün son seçkisi adlandırması Türkiye'de müzakirə edilir. Mövzu ilə bağlı danışan Türkiye'nin keçmiş Ədliyyə Naziri Bəkir Bozdağ da Erdoğan'ın karşıdan gələn yerli özünü idarə etmə orqanlarına seçkilərin onun sonuncu seçkisi olacağını təsdiqləyib. Bu seçkilər Prezidentimizin dediyi kimi onun son seçkiləridir. Çünki Konstitusiyaya görə prezidentlik müddəti 5 ildir və bir şəxs maksimum 2 dəfə prezident seçilə bilər. Bununla belə Konstitusiyaya görə parlament prezidentin ikinci müddətində növbədən kənar seçkilərin keçirilməsinə qərar verərsə, Erdoğan üçüncü dəfə namizəd olmaq hüququ qazanacaq. Bozdağ X-də yazıb.